Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Berlində görüşür. BMT bildirir ki, atəşkəs pozulmasa Qəzzada geniş miqyasda aclıq ola bilər. Əmircanda su problemi, xüsusi reportajımız. İndi isə daha ətraflı. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayan fevralın 28-də Azərbaycan və Ermənistan arasında sülh danışıqları davam etdirmək üçün Berlində bir araya gəlib. Fevralın 28-də Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlərinin Berlin görüşü Almanya Xarici İşlər Naziri Annalena Baerbock'un da iştirakı ilə üç tərəfli formatda davam etdirilib. Bu barədə Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirlikləri məlumat yayıb. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında sülh sazişinin layihəsi üzrə danışıqların növbəti raunduna ev sahibliyi etdiyi üçün Almanya tərəfinə və Nazir Baerbock'a təşəkkür edirik. Bu, Azərbaycanın sülhə sadiqliyini bir daha bəyan etmək üçün yaxşı fürsət idi, deyə Nazir Ceyhun Bayramov X səhifəsində yazıb. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Almanyalı həmkarı Annalena Baerbock'la təkbətək görüş keçirib. Azərbaycan Xarici İşlər Nazirliyinin məlumatına görə görüş zamanı iki ölkə arasında mövcud əməkdaşlıq gündəliyi, eləcə də Azərbaycan və Ermənistan arasında normalaşma və sülh prosesinin hazırki vəziyyəti və perspektivləri müzakirə olunub. Ceyhun Bayramov Azərbaycanın normallaşma və sülh gündəliyinin inkişafına qərarlı olduğunu vurğulayıb. Bununla yanaşı, Ermənistanın konstitusiyasında və qanunvericiliyində, siyasi və hüquqi proseslərdə ölkəmizə qarşı irəli sürülən ərazi iddialarını, qeyri-konstruktiv mövqe və retorikasını davam etdirməsinin qəbul edilməz olduğu vurgulanıb deyə Azərbaycanın Xarici İşlər Nazirliyinin məlumatında qeyd edilir. Bugün Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzayan da Annalena Baerbock'la təkbətək görüşüb. Ermənistan Xarici İşlər Nazirliyi məlumat verir ki, görüş zamanı regional təhlükəsizlik məsələləri və Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi müzakirə edilib. Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirləri Ceyhun Bayramov və Ararat Mirzayan iki ölkə arasında sülh danışıqlarının davam etdirilməsi üçün fevralın 28-də Berlin şəhərində iki tərəfli görüşə başlayıblar. İki gün davam etməsi gözlənilən müzakirələrin keçirilməsi fevralın 17-də Azərbaycan və Ermənistan liderlərinin Münhen şəhərində Almanya kansleri Olaf Scholz'un vasitəçiliyi ilə baş tutan görüşdə razılaşdırılıb. Azərbaycan Xarici İşlər Nazirliyi Berlin formatında ilk dəfə keçirilən görüşü sülh və dövlətlər arası münasibətlərin qurulması haqqında iki tərəfli saziş layihəsi üzrə danışıqların növbəti raundu kimi qiymətləndirib. Rəsmi Bakı görüşün detalları barədə əlavə məlumat verməyib. Ermənistan Xarici İşlər Nazirliyi də fevralın 28-də müzakirələrə start verildiyini bildirsə də əlavə məlumat bölüşməyib. Ceyhun Bayramov fevralın 26-da yerli mediyaya açıqlamasında Ermənistanla sülh müqaviləsi üzrə danışıqlarda bəlli fasilə yaransa da mətn üzrə işin davam etdirildiyini vurğulayıb. Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması istiqamətində tərəflər arasında bugünə dək Vaşinqton, Brüssel və Moskvada görüşlər keçirilib. Birləşmiş Millətlər Təşkilatının bir sıra humanitar rəsmiləri xəbərdarlıq edir ki, müharibə tezliyi ilə dayandırılmasa, Qəzza zolağında münaqişə nəticəsində yaranan aclıq artacaq. Heç bir şey edilməsə, Qəzzada geniş miqyaslı aclığın demək olar ki, qaçılmaz olacağından qorxuruq və Qəzzada Səhiyyə Nazirliyinin məlumatına görə oktyabr ayından bu yana təxminən 30 min insanın həyatına son qoyan və 70 mindən çox insanın yaralanmasına səbəb olan münaqişə qurbanlarının sayı daha da artacaq. Bu barədə BMT-nin Humanitar Ofisinin Koordinasiya Şöbəsinin direktoru Ramesh Rajazingam bildirib. O, aclıqdan müharibədə silah kimi istifadə olunması ilə bağlı artan narahatlıqlar fonunda Üzv Əlcəzair, Qayana, Sloveniya və İsveçrənin tələbi ilə keçirilən BMT Təhlükəsizlik Şurasının iclasında çıxış edib. O, Qəzzada ən azı 576 min insanın, əhalinin 25%-nin aclığın bir addımlığında olduğunu və demək olar ki, bütün əhalinin sağ qalmaq üçün qeyri-kafi humanitar ərzaq yardımına güvəndiyini deyib. BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktorunun köməkçisi Maurizio Martina müharibənin bütün ərzaq tədarükü zəncirinə təsirlərini izah edib.
Fermerlər İsrail tərəfindən torpaqlarını boşaltmağa və ya məhsulu məhv edən mərmilərdən qaçmağa məcbur edilib. Malqara və ev quşları aclıqdan və ya bombardmanlarda ölür. Balıqovu qadağandır və qrund suları çirklənir. Ən çox ehtimal olunan ssenaridə kənd təsərrüfatı istehsalı şimalda 2024-cü ilin mayına qədər çökəcək. Biz artıq bu çöküşün şahidi oluruq, deyə Martina bildirib. İclasdan əvvəl Şuraya göndərilən Ağnot kimi tanınan memorandumda BMT-nin humanitar məsələlər üzrə rəhbəri Martin Griffith mövzu ilə bağlı 5 illik Şura qətnaməsinə uyğun olaraq münaqişənin səbəbi olduğu aclıq riski barədə məlumat verib. Qəzzada münaqişənin yaratdığı aclığın və geniş yayılmış ərzaq təhlükəsizliyinin qarşısını almaq üçün təcili tədbirlər görülməlidir, deyə o yazıb. Griffiths atəşkəsə və şuranı öz təsirindən istifadə etməyə və yardımın qəzaya daxil olmasını asanlaşdırmaq, kommersiya mallarının əraziyə girişini bərpa etmək, mühüm infrastrukturu qorumaq və bərpa etmək üçün tədbirlər görməyə çağırıb. Suraxanı rayonunun Əmircan qəsəbəsi Bakıda suyun fasilələrlə verildiyi qəsəbələrdən biridir. Sakinlər suyun günortadan sonra kəsilməsindən və içməli suyun çirkəb sularına qarışmasından şikayətlənir. Mənə irad tuturlar. Onsuz Azərsu bu nədir? Bizə su itkilərini verir. Ödəyir onu bizə. Ay balam, ver sən bu itkinin qarşısını al. Azərsu verəndə də qoy bir millətə gəlinə boluna çatsın da. Niyə mən bunu qənaətlə, niyə mən bunu saatlə almalıyam? Suraxanı rayonunun Əmircan qəsəbəsi Bakıda suyun fasilələrlə verildiyi qəsəbələrdən biridir. Sakinlər deyir, suyun günortadan sonra kəsilməsi bir dərd, İçməli suyun çirkəb sulara qarışması isə ayrı dərddir. Təzə xətt çəkilibdir, o xəttdən heç vaxt razı deyilik biz. Saat 1-əcən su gəlir bizə. Çənimiz yoxdur, cəmaat yay gəlir qabaqdan, palaz paltar yumağa. Bizim suyudan problem çəkirik. Biz gəlirik ki, su qutarıb, harasa gedirik, gəlirik səhər-səhər, suyumuz yoxdur, su götürə bilmirik. Bu barədə çox söhbət düşdü. Getdi Əmircanda, Bülbülədə çirkab sulu suları qarışır içməli sulara. Ona görə də bizim burada, bu rayonda, Əmircanda, Bülbülədə çoxlu uşaqlar qızılca xəstəliyinə, su çiçəyinə, onu bilməm hansı növləri var o xəstəliklərin. Çox şikayətlər gəldi ki, o dedi xəstədir, bu dedi qızdırması var. Hamı da əsasən sudan şikayət elədi. Azərsu Açıq Səhmdar Cəmiyyətindən məsələ ilə bağlı bildirilib ki, qəsəbələrdə suyun fasilələrlə verilməsi qeyri-müəyyən müddətə qədər davam edəcək. Bizə demişlər ki, həmişə su olası, daimi su olasıdır. Biz prezidentin çıxışına baxdıq, o vaxt deyir ki, bəli, rayonlarda ola bilsin su olmasın. Şəhərdə, şəhər daxilində su daimi olasıdır, amma kənarlarda fasilələrlə ola bilər. Da bu fasilə deyir ki, gün ortadan sonra su kəsilir, cəmaat işdən gəlir. Bugün təbii ki, bazar günü biz evdəyik, hamımız evdəyik də, olur deyir, gün ortaya kimi. Gün ortadan sonra olmur. Axşam gəlsin su yoxdur, qalırsan belə, hara getməsin, dəfələr olur, get mağazinə su almışam. Su məsələləri üzrə ekspert Rövşən Abbasov hesab edir ki, bu məsələnin həlli üçün ilk növbədə Milli Su Strategiyası hazırlanmalı, daha sonra isə qonşu ölkələrlə beynəlxalq səviyyədə danışıqlar aparılmalıdır. Vəziyyət kifayət qədər ciddidir və biz təzili öz su strategiyamızı işləməliyik. Və bu milli su strategiyası sudan istifadənin bütün istiqamətlərinə ehtiva etməlidir. Azərbaycan beynəlxalq səviyyədə daha çox fəallaşmalıdır. Yəni, bu ölkələrlə biz daha ciddi danışmalıyıq. Yəni, mütəxəssis səviyyəsində yox, daha ciddi, daha bir ötkəm bir şəkildə danışmalıyıq ki, siz bu suyu istədiyiniz kimi istifadə edə bilməzsiniz. Birincisi, bu suların bir hissəsi çayların ekoloji ehtiyacları üçün saxlanılmalıdır. İkinci isə müəyyən kvotalar olmalıdır. Ta ki, Kür çayı deyək ki, Türkiyədən başlayır, Gürcüstandan keçir, Azərbaycana gəlir. İndi Kür çayı bizim qardaş ölkənin ərazisində başlayır. Əvvəlcə də çox şeyi buna görə demirik. Amma bunları demək lazımdır. Lida Abbaslı, Amerikanın səsi üçün. Dünyaya baxış proqramını izləyirsiniz.
ABŞ hərbi qüvvələri Ukrayna qüvvələrinə təlimlər keçmək üçün öz maliyyə vəsaitindən istifadə etmək məcburiyyətində qalıb. Ətraflı son reportajımızda. Kongresin hələ də müdafiə büdcəsini qəbul etməməsi və Nümayəndələr Palatasında Ukraynaya əlavə hərbi yardımla bağlı səsvermənin keçirilməməsinə baxmayaraq, ABŞ ordusu Ukraynalıların təlimləri üçün öz büdcəsindən istifadə planı hazırlayır. Bu vacib bir missiyadır. Biz onlara arxamızı çevirə bilmərik. Beləliklə, ordumuz və xidmət orqanlarımız danışıqlar aparmalı və bütün qüvvələrimizə təsir edəcək bəzi sərt qərarlar qəbul etməli olacaqlar. Ordu rəsmiləri Amerikanın səsinə bildiriblər ki, heç bir dəyişiklik olmazsa, ABŞ-ın Avropa və Afrikadakı qüvvələrinin bu ayın əvvəlinə qədər Ukraynaya dəstək və ABŞ-ın əməliyyatları və NATO müttəfiqləri ilə təlimlər də daxil olmaqla hər şey üçün maliyyə vəsaiti tükənəcək. Pentagonun mətbuat katibinin müavini Sabrina Sinkin dediyinə görə maliyyələşdirmə böhranı narahatlıq doğurur. Biz sözün əsl mənasında həssas vəziyyətdəyik. Modernləşə bilmirik, proqramları dəyişə bilmirik. Bu, bir qolu arxadan bağlı olaraq döyüşmək kimidir. Analitiklərin qeyd etdiyi kimi, Rusiyanın Ukraynaya qarşı müharibəsi hələ də Avropa qitəsini təhdid etməklə davam edir. Əgər siz ABŞ qüvvələrinin Avropada təlim və hazırlığını azaltmağa başlasanız, bu Vladimir Putinə növbəti hədiyyədir. Ordu veteranı və Kapitoliyada çalışmış Brett Baumanın dediyinə görə, belə bir hədiyyə Rusiyanın gələcək təcavüzünü təşviq edəcək və cari büdcə və ya xarici yardımdan daha yüksək qiymətə başa gələcək. Bugün Ukraynanı silahla təmin edirik ki, sabah Amerikalılar canlarını verməli olmasınlar. Bu həqiqətən də bu qədər sadədir. Ukraynanın Xarici İşlər Naziri bu yaxınlarda CNN telekanalına bildirib ki, Ukrayna özünü müdafiə etmək üçün lazım olan bütün artilleriya sursatını alsaydı, Kiyev qüvvələri bu yaxınlarda geri çəkildiyi Avdiivka şəhərini itirməzdi. Avdiivka strateji bir geri çəkilmə idi. Lakin bu, Kongresin fəaliyyətsizliyi səbəbindən geri çəkilmə idi. Burada birbaşa əlaqə var. Sink bu qiymətləndirmə ilə razılaşır. Pentagon 5-ci aydır ki, tam büdcə olmadan fəaliyyət göstərir və dekabrın sonundan bəri Ukraynaya yeni hərbi yardım göndərilmir. Proqramlarımızı amerikansesi.org vebsaytımızdan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikanın səsi azad mətbuatda çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda biz Amerikanın səsi yazıb izləyə bilərsiniz. Bundan əlavə bizi Telegram kanalında da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalında da aktiv şəkildə yayımlanır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikanın səsinin efirindən mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.